izleyicilerimiz, bugün bildiğiniz gibi bayrak günüdür. Bayrak günü münasibetiyle şehrimizde böyle bir sürü hak vardı. Bayrağımızın haklarını kimler ödeyir? Tabii ki gazilerimiz, şehitlerimiz. Bayrağımızın haklarının şehit olanlar, 1. Qarabağda, 2. Qarabağda döyüşünde şehit olanlar, gazilerimiz ödeyir. Elleriyle, ayaklarıyla, bedenleriyle, canlarıyla ödeyirler. Allah onları rahmet eylesin. Bize de nasip olmadı da gidip duruşmak tələb edir. İnşallah nasip olar. Nəsib olar deyəndə inşallah heç belə problemlərimiz olmaz da heç vaxt. Nəsib olsa məncanla başlayan vuruşmağa hazırıq bizdə. Bayrağımızın haqlarını kimlərə verir? 1918-ci ildə Cümhuriyyəti qurulandan indiyə qədər Torbağında canını verən şəhidlərimiz. Bayrağımızın haqlarını ümumiyyətlə ümumi sualdır. Bayrağımızın haqqını elə Azərbaycan hansı ki bayraq yolunda şəhid olanlar, müharibədə şəhid olanlar, bu tək bu müharibə yox, 20-ci illər olan hadisələrdə hansı ki bayrağımız yaradılıb Məhməd Əmir Rəsulzadə və onun komandası tərəfindən iş bu bayraq yaradılıb. Ümumiyyətlə, ümumi saldı, mən də ümumi cavab verdim buna. Bayrağımızın haqlarını kimlərə deyir? Qazilər və şəhidlərimiz. Qazilərimiz və şəhidlərimiz. Bir şəhiddən misal çəkərəm ki, Səfərov əfəndi Qax şəhidi və Məhəmmədov İnar Qax qazisi, həm də oğlum oğludu. Biz onlarla qürur duyuruq. Onlar olmasa, bizim torpaqlarımız alınmazdı. Onlarla fəxr edirik. Mənim də yaşım çatsa, mən də şərəflə gedib vuruşaraq burada. Şəhidlərimi gördük, biz də qazilərimiz. Allah ölənlərimiz, şəhidlərimiz hamısını ölənlərə rəhmət eləsin. Qazilərimizə də can sağlığı var. Bizim şanlı əskərlərimiz, zabitlərimiz, baş komendant, necə deyirlər, möhtərəm İlham Əliyev. Bayrağımızın haqlarını kimlər ödəyir? Bayrağımızın haqlarını əlbəttə ki, şəhidlərimiz ödəyir. Qazilərimiz ödəyir, biz olaraq borcluyuq ömür boyu. Əsgərlərimiz, şəhidlərimiz, bizim şəhidlərimiz, əsgərlərimiz, nəvrümətlər deyim. Mən bir şəhid bibisiyəm, bir şəhid balasıyam. İçimdəki o his, acı, o yorğun əsgərlərimiz, şəhidlərimizin qanı torpağımıza, canımıza, hər damlası attıqları aqduna şəhidlərimizin qanı. Şəhidlərə borcluyuq, vətən sağ olsun. Əlbəttə ki, bu böyük bir bayramdır. Bizim 30 ilə qədər əsarət altında olan qədim torpaqlarımız axır ki bizim hörmətli prezidentimizin rəhbərliyi altında, Ali Başkomandanın rəhbərliyi altında bu əsarətə, deyərəm, bu idxalat son qoyuldu, torpaqlarımız azad edildi və sözsüz ki, bu Azərbaycan xalqının böyük qələbəsidir. Hər bir Azərbaycanlı kimi, bir Türk millətinin bir nümayəndəsi kimi mən də bu qələbə münasibəti ilə bütün Azərbaycan xalqını təbrik edirəm, o cümlədən sizin də. Sözsüz ki, belə böyük bir qələbədə bizim nə qədər şəhidlərimiz, şəhid adamlarımız olur, cəvanlarımız olur. Allah onlara şad eləsin.